Bugün danışacağımız xanlıqlar Azərbaycandan Quba xanlığı və Qarabağ xanlığı. Birinci növbədə uşaqlar Quba xanlığına danışanda bəzi incə məqamlar var, əli, onlara diqqət eləməliyik. Nəyi bu incə məqamlar? Quba xanlığı deyir ki, yarım müstəqil formada yaranmışdı 1726-cı ildə. Rusiyanın himayəsində yaranmışdı, Hüseyin Əli başçısı olmuşdu. Amma müstəqil deyildi. Yarım müstəqil yaranan xanlıq hansı olmuş desə, Quba'nın adını deyə bilərsiniz. Sonra Nadir ölümdən sonra 47-də müstəqil olur. Yenə kim yaradır olur başçısı? Hüseyin Əli olur. Quba xanlığın birinci mərkəzi Qudad, sonra Quba olmuş. Əvvəl deyir ki, Quba xanlığın mərkəzi strateji cəhətdən önəmli yer. Yəni ki, qayalıq ərazidə yerləşir, tez-tez gəlib basın edib tuta bilməmişlər Quba xanlığı. Quba xanlığı Azərbaycanın birləşdirmə siyasəti 70 xanlıqlarından biridir. Birləşdirmə siyasətini başladan Hüseyin Əli olmuşdu. 57-də Salyanın birləşdirilməsi ilə birləşmə siyasəti başlamışdır. Salyanın birləşdirilməsi ilə, bax bu dediyimin hərəsi canım üçün bir dənə sualdır. Görəsiniz. Salyanın birləşdirilməsi ilə Quba xanlığının Şamaxıya və Bakıya yol açılmışdır. Bunun tərsində də sual verə bilər. Haram birləşdirilməsinə Şamax və Bakıya yol açılmışdır? Salyanın. Kim birləşdirmişdi? Hüseyin Əli. Bundan sonra 58-dən 89-a qədər hakimiyyətdə Qubalı Fətəli xan. Qubalı Fətəli xan Hüseyin Əlinin siyasətini davam elətdirir. 59-da Dərbəndi birləşdirir. Dərbəndi müqavimətsiz birləşdirir. Çünki Dərbənd cəmaatı xanlarından narazı idi. Vergiləri yuxarı eləmişdi. Dərbənddən sonra Bakını birləşdirir. Nikah diplomatiyasına birləşdirir. İndi bunların tərsində hamısı bir sual orada da indi eləmirəm olsun. Uzaqdan söhbəti. Bakının birləşdirilməsi ilə birləşdirmə mərhələsinin birinci dövrü başa çatır. Sonra 67-də bəli dedik Şamaxını bölüşdürür, 68-də tamamilə ilə keçirir. Bahsizə desə ki, hansı bölgədə o bölgənin tutulması ilə Quba xanlığının deməli, Şəki və Qarabağa yol açılmışdır, deyəsiniz Şamaxı ilə. Desə və hansı bölgədə o bölgənin tutulması ilə deməli, Azərbaycanın cənub torpaqlarına yol açılmışdır, deyəsiniz Cavad xanlığı. Bax, cənub Azərbaycana yox, Azərbaycanın cənub torpaqlarına. Aras, harada Azərbaycan cənub torpaqlarına? Başqadır. Lənkəran, Veriş, indi orada da Lənkəran xanlığı var idi, indi Lənkəran yol açılmışdır. Sonra uşaqlar, Qubalı Fətəli xan birləşmə siyasəti yeridir deyə ona qarşı ittifak yaratmışlar. Bu ittifakda kimlər var idi? Şəki xanı var idi, Qarabağ xanı var idi, Qartli Kafetlə bunlara kömək edirdi, Köhnə Şamax xan idi, bir də Dağıstan hakimlərindən Əmir Həmzə orduya başçılıq edirdi. Bax, bunun ki, sən bir tənə söz deyim də. 74-cüdə burada mən ağzında dedim, ki, 74-cüdə Cavuşan döyüşündə Qarabağda kömək göstərmişdir. İndi Qarabağda hakimiyyətdə olanda onda İbrahim Xəlildir. Yəni, sizə tərsinə sual verə bilər ki, İbrahim Xəlil xana aiddir, məsələn, Cavuşan döyüşündə Qubalı Fətəliyə qarşı iştirak eləməsi. Yəni, doğrudur. Burada onu vermir ama. Sadəcə sən məntiqindən onu seçib ayırmalısan. Cavuşan döyüşündə Qubalı Fətəli məlubiyyətə uğrayır və geri çəkilməyə məcbur. Bunlar Əmir Həmzə, onun həyat yoldaşının qardaşı idi. Əmir Həmzə gedib Dərbəndə, onun həyat yoldaşı da Tutifikə idi. Gedib deyir ki, Tutifikə bacı həyat yoldaşını öldürürlər. Tez o qalanı məlumdur. Bu deyir ki, yox da, o kişi ölsə onun meyidi gəlməlidir. Meyidi gəldən sonra verər. Onun hesabına qalan açarları vermir, yəni Dərbəndi vermir. Bu da, yəni Fətəli, zəng edir Ruslara. Deyir ki, Yekaterina nənə təcili mənə kömək göndər. Yekaterina deyir ki, oturub əlində səngərdən sağlayıb, hazır gözlük ki, yəni imkan olsaydı Qafqaza girərdim də. Elə bu da ordusunu göndərir. Və bunun nəticəsində 75-in martında Rus qoşunlarının köməyi ilə Fətəli qalib gəlir. Və yenidən gəldi Dərbəndə həyat yoldaşına uzaqlaşır, orada live story çəkirlər. Dənə qəşəng. Sonra biraz özün yığışdırandan sonra 80-81-ci də Qarabağa yürüş edir. Qarabağa yürüş edəndə Qarabağda yenə deyirəm İbrahim Xəlil idi. Qarabağ yürüşə gəlməzdən əvvəl Bakı xanlarına birini göndərir ki, getdirən asılı düşsün. İbrahim xan da götürür bunu basır türməyə ki, onsuz da deyir, bunu qaytarsan da qaytarmasan da hücum edəcək üstünə. Və hücum eləyir. Hücumun nəticəsində məğlub olur Qubalı Fətəli. Yəni Qarabağa hücum uğursuzluqla nəticələnir. Yəni Quba Qarabağ asılı sala bil. Sonra 84-cü də Cənub Azərbaycanın yürüşə gəlir. Ərdəbil və Meşkin şəhərlərinin özündən asılı salır, amma burada möhkəmlənə bilmir. Çünki Rusiya Osmanlı narazılıq edir, Dağıstan hakimləri narazı yerindən çıxmağa məcburdur. Sonra 85-ci ildə Lənkəran və Şəkini asılı salır. 89-da bunun ölümündən sonra asılı saldığı xanlıqlar müstəqil siyasət yeritməyə başlayır.
başlayırlar. Bundan sonra hakimiyyətə 89-91'də Əhməd xan gəlmişdi. 91-1806'da Şeyx Əli gəlmişdi. Şeyx Əli dövründə Ruslar ölkə 2 dəfə yürüş eləmişdilər. 1796'dır. Bunu burada yazmamışam, çünki gələcək dərsinizdə ətraflı yazacağım. Elə kitabınızda da bu dərsdə yoxdur. Növbət dərslərinin birində var. İkinci yürüşün 806 olur. Baxın, sizə desə ki, Ruslar Qubaxanlığı nə zaman işgal eləmişdi? Deyəsiz 1806. Desə bəs nə zaman ləğv eləmişdi? Deyəsiz 1810. Desə nə zaman əyalətə çevrilmişdi? Deyəsiz 1810. Desə bəs nə zaman komendant idarəsi onu tətbiq eləmişdi? Deyəsiz 1810. Bəs 1806 ilə 10 arası olmuşdu. Əyalət şurası adlı idarəsini yaratmışdı. Burada 2-ci Mirzə Məhəmməd, köhnə Bakı xanı 2-ci Mirzə Məhəmmədi hakim eləmişdi. Qubaxanlığı bu qədər, amma bir dənə Fətəli islahatlardır. Fətəli xan 3 sahədə islahat keçirir, tədbir görür. Birləşdirmə, köçürmə, vergi islahatı. Köçürmə siyasətində neyin 3 dənə məqsədi var idi? Ölkənin əhalisini artırmaq 1. Ölkənin sərhədlərini möhkəmləndirmək 2. Bir də Şamaxıya köçürmə eləcə deyir, orada öz mövqeyini möhkəmləndirmək istəyir. Ölkənin sərhədlərini möhkəmləndirmək üçün Şahsevən tayfalarını köçürür. Çünki döyüşçülər idilər. Şahsevən tayfalarının adı yadınıza saxlayın. Sual düşə bilər. Vergi islahatına neyinir? Vergi islahatına görə vergilərin yığılmasını mahal naiblərindən alır, kənd xudalara verir. Bax, Qazan xanın islahatı ilə dəyişik salmayın, ha. O mahal naiblərindən almışdı, mərkəzi divana vermişdi. Bu mahal naiblərindən alır, kənd xudalara, yəni daha kiçiyinə verir. Və eyni zamanda deyir, bəzi belə deyim, mükəlləfiyyətlər yalnız xan yasalıqların icazəsi ilə həyata keçirilə bilər, əyləşəcəksiniz. Həyata keçirilə bilər. İslahatları bunun bu qədər. İndi keçirəm Qarabağdan danışmağa. Baxın uşaqlar, biz dedik ki, Muğan qurultayı keçirəndə 1736-cı ildə. Bu nadirə qarşı bəzi tayfalar üsyanlıdır. Yəni Ziyadoğlulardır, Qarabağ tayfaları. Bunlar etiraz edirlər. Deyə bunlar Xorasana sürgün edirlər. Bu Xorasana sürgün olmuş tayfaların içərisində Cavanşir tayfasından Pənahəli də var idi. Nəsə nadirin ölümündən sonra Pənahəli yığır qonum əqrabasını Xorasandan geri qayıdır və gəlir Qarabağ xanlığını yaradır. Qarabağ xanlığının hansı tayfalar yaratmışdır? Baharlı, Çolanlı, Cavanşir, 32-24, Kəbirli. Bu tayfalar deyil, yaradılmasında iştirak edilmişdir. Qarabağın aparıcı türk tayfalarıdır bunlar. Qarabağ xanlığının mərkəzi olmuşdur Bayat, Şahbulaq və Şuşa. Şuşanın digər adı Pənahabad xanası olmuşdur. İlk mərkəzi Bayat olmuşdur. Kəbirli mahalında yerləşir. İndiki təqribi deyim, Ağcabədi rayonu ərazilərinə düşür. İkinci mərkəzi Şahbulaq olub, 51-də. Bəzi kitabda var, 52 yazılır onu. Bu Ağdam ərazisində Şahbulaq qalası var. Kadrlarda da var, istəsəz girib müharibədən sonra almışız deyə baxa bilərsiniz. Gözlərdə görmüşəm müharibəsi, hələ də özü qoruyub. Üçüncüsü isə Şuşadır, Pənahabad Alqanında dövrdə. İndi Şuşada bildiyimiz Şuşa şəhəridir. Amma o bir hissə idi, yəni qala hissəsidir. Rayonlara dayaqlı yoxdur bu söhbətdə. Sonra, dedim, yaradıcı Pənahəli idi. Pənahəli xan 48-ci ildən 63-də qədər hakimiyyətdə olmuşdu. 48-ci Bayat savaşı baş vermişdi. Bayat savaşı baş vermişdi Şəki xanlığı ilə Qarabağın arasında. Qarabağ qalib gəlmişdi. Bundan sonra deməli Pənahəli asılı salmışdı, özündən asılı salmışdı. İravanı, Naxçıvanı, Ərdəbili, Gəncəni. Bunu həm də inək adlandırmaq olar. İravan, Naxçıvan, Ərdəbil, Gəncə. Bu 4 dənə xanlığı asılı salır. Sonra da Zəngəzur deyil, yenidən döyüşə birləşdirir. Bu hansı döyüşdən sonra oldu? Bayat savaşından sonra oldu. Bunun hamısı dənə-dənə soruşacağım. Bundan sabah, Bayat Savaşı dedik, Hacı Çələbini məlum eləmişdir, Şəki xanlığı da var, bunu çıtladınız deyin, belə ilə baxırsınız, belə bələdimsiniz, gözləriniz. Sonra Qarabağa eyni zamanda 57-ci ildə Astrabad hakimi Məhəmməd Həsən xan yürüş eləmişdir, Qazar. Məhəmməd Həsən xanla Qarabağ arasında Xatınarxı döyüş baş vermişdir. Xatınarxı döyüşündə Məhəmməd Həsən məlub olub geri çəkilir. Baxın, Pənahəli ilə İbrahimin oxşar üstəlidir ki, Qazarların yürüşünə məlum. Amma adamın adını çəkmir, Qazar tayfasını deyir. Burada çünki Məhəmməd Həsən yürüş edir, aşağıda Ağa Məhəmməd. İndi onun ətrafında gələn dərslərimizə ayıracaq. Sonra 59-da Fətəli Əfşar yürüş edir, bu Urmiyalı Fətəli. Qarabağ mühasirədə saxlayır, sonra asılı düşür. 59-dan 63-ə qədər. Sual düşə bilər. Qarabağın Urmiyadan asılı düşdüyü illərdə, asılı olduğu illərdə baş vermiş hadisəni seçin. Bilməlisən ki, 59-63 arası olmalıdır bu hadisə. Sonra bu kişi də 63-də özünü götürür gedir şeyə, Şiraz qonaqlarına yevişməyə, sonra gedir və geri qayıtmış. Bunun yerinə Kəmil Hanzər oğlu İbrahim Xəlil göndərir. Bir dənə onu deyim bu hissəni, susuz olaraq yadından çıxa bilirdən.
Pənahəlinin dövründə uşaqlar Qarabağdakı xristiyan məliklərin birləşdirilməsi əməliyyatı həyata keçirilmişdir. Deyir ki, separatçılıq tədbirlərindən istifadə edib, vərəndəni digərlərindən ayırıb, iç vərəndəni birləşdirmişdir. Sonra bağlı qaya döyüşündə xaçın məliyini birləşdirmişdir. Bağlı qaya döyüşü, baxın ha, xaçın məliyinə ayırıb, hansısa xanlıqdan olmayıbdır. Sonra dizayn, tiləbör, talış məliklər də tabi edilmişdir. Ümumiyyətlə, sizə bir iki kəlmə burada onu demək istəyirəm ki, qızıl və xəyanəti baş verəndə Qarabağda Pənahəli idi hakimiyyətdə. Burada yoxdur, amma siz bilməlisiniz, çünki orada Qarabağın adı keçir. 52 dövr, 52 də hakimiyyətdə Pənahəli. Sonra, İbrahim gəlir hakimiyyətə. Məhli İbrahim Xəlil xalq Fətəli Əfşar tərəfindən, Girov götürməmiş. Ayrıq sol. Onda hükümdar deyil ama. Girov götürür ki, asılının bildirdi. Orada belə bir adət var. Əgər sən girovsan, göndərirsənsə, deməli, məndən asılısan. Amma sən sabah bürsün deyərsən, elə o çıxıb gedən sonra asılıqdan çıxar, mənə var, düz dövür. Onda da İbrahim, məsələn, Fətəli İbrahim kədəsə bir cümləni qoyur, küsür, oğul getdi. Ona görə girov göndərdilər, başa üstünə nədir? İbrahim Xəlil hakimiyyətə gələndən sonra birinci növbədə Şəki ilə, Gürcülərlə, Avarlarla dostluq və qohumluq münasibətləri yaradır. Və öz adamı Əsədullah bəyi Təbriz taxtına hakimiyyətə çıxar. İbrahim hakimiyyət dövründə bayaqki məliklər yenidən pozulsun fəaliyyətdən istifadə edirlər. Onlar xüsusilə də 1768-74-cü ildə Osmanlı-Rusiya müharibəsindən istifadə edib aktivləşirlər. Çünki Osmanlı məlum olmuşdur. Amma İbrahim Xəlil diplomatiyadan istifadə edib bunları keyidir. İbrahim dövründə uşaqlar, bir də bura yazmaq yadına çıxım, amma deyirəm, haqda da qeyd edirəm videoda, siz də yadınıza yazırsınız. 1780-ci ildə İbrahim Gəncəyə qoşunu yeritmişdir. Bunun nəticəsində Gürcü hökmdarı II İrakli ilə İbrahim arasında Gəncə xanlığı bölünmüşdür. Gəncə xanlığına keçəndə ətrafı deyəcəm bunu. Sonra 1782-ci ildə Qarabağ hökmdarı İbrahim Xəlil ilə Xoy hökmdarı Əhməd xan Qaradağı bölüşdürmüşdür. Bugünkü dərsimizdə sual cavab elədik bunu. Yəni o da bunun dövrünə düşür. Sadəcə burada yazmıyor. Amma sən bilməlisən. Sonra İbrahim Xəlil 95-97-ci ildə bax Ağa Məhəmməd Xan birinci xan idi, sonra şah kimi gəlir. 95-də xan idi, 95-97-də şah. Onun yürüşünə məruz qalır. 95-də tuta bilmir Ağa Məhəmməd. 97-də asılı düşür. İbrahim qaçır Dağıstana, camat qoyur burada. Amma Allah bizdən tərəf idi ki, Ağa Məhəmməd ölür. Ölür deyə Qarabağ asılığında çox qalır. Təzədən qayıdır Qarabağa, üzü sulu, üzü sulu. Sonra uşaqlar 1805-ci il, mayın 14-də Qarabağ xanlığı ilə Rusiya arasında Kürəkçay müqaviləsi imzalanır. Kürəkçayın adını, tarixini soruşasam, şərtlərini hələ ki soruşmayasam. Növbət dəstəmizi özün deyəndə sonra soruşasam. Kürəkçay müqaviləsi ilə Qarabağ Rusiyadan asılı düşmüşdür. Qarabağın Rusiyadan asılı düşməsi 1805-dir, Qarabağın ləğv edilməsi 1822-dir. Yəni, komendant idarəsi olu 22-dir, vilayətə çevrilməsi 22-dir, bunları qarışdırmışsın. Bir də İbrahim özü 1806-cı ildə Xankəndidə gülləliyirlər. Bundan sonra İbrahimin sülaləsində olan Mehdi Qulu, onun atamazlar söhbətləri buradadır var. İbrahimin övladları nəvələrdir. Belə, bugünkü dərsimizdə Quba və Qarabağdan danışdıq. Ümid edirəm gələn dərs düzəməli öyrənib gələrsiniz.